2-ci MDB oyunları üçün Belarusa yola düşən muayita üzrə Azərbaycan milli komandasının həkim edilbər Səfərova Belaviya hava gəmisində halı pisləşən az yaşlı Belarusa ilkin tibbi yardım göstərərək həyatını xilas edib. Bu barədə Gənclər və İdman Nazirliyi məlumat yayıb. Sərnişinlər arasında yeganə tibb işçisi olan Dilbər Səfərova tibbi yardımdan sonra uşağın vəziyyətinin stabil olduğunu bildirib. Qıcı olmuş körpəni tutdum və ilkin tibbi yardım göstərdim. Həraretini aşağı salmaq onay iynə vurdu. Azərbaycanlı həkim həyatı göstərici ilə bağlı məcburi ənişədən təyyarədən uşağı endirərək onları gözləyən təcili tibbi yardım əməkdaşlarına təhvil verdikdən sonra təyyarəyə komandasının yanına qayıdıb